Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. İki mesele toxunmak istəyirəm kardeşler. Allah Azze ve Celle'nin izniyle. Birinci mesele. Dəvətdə mütləq, dəvətin başarılı olması üçün mütləq hikmət lazımdır. Hikmətsiz dəvət nəyə bənzəyir, qardaşlar? Silahsız bir əskərə. Necə ki, silahsız bir əskər müharibədə işini yerinə yetirə bilmir, görevini, vəzifəsini əda edə bilmir. Eləcə də hikmət olmayan dəvət, hikmətsiz dəvətçi ona görə də vəzifəsini yerinə yetirə bilmir. Dəvət etmək insanları küfürdən tövhidə çağırmaq, imana, şirkdən tövhidə çağırmaq, insanları bidətdən sünnəyə çağırmaq, insanları günahlardan salih əməllərə dəvət etmək ən şərəfli əməllərdəndir. Və bununla bərabər, qardaşlar, bir insana Allah Azza və Cəllə hikmət verməsi həmin insanın doğru imanının səmərəsidir. Elm qədər dəvət, hikmət də önəmlidir. Çünki bir insanın elmi olarsa, dəvətdə hikməti olmazsa, o insan başarılı dəvət apara bilməz. Bir insanda hikmət olarsa, amma elm olmazsa, o o insan insanlara haqqı çatdıra bilməz. Xatası daha çox olar. Ona görə Allah Azza və Cəllə Qur'an-ı Kerimdə buyurur: "Ud'u ilə səbili rabbikə bil hikməti vəl məv'izətil həsənə." Rabbin yoluna hikmətlə, gözəl sözlərlə dəvət elə. Gözəl sözlər nədir, qardaşlar? Elmdir. Elmdir, kitab və sünnədir. Və hikmət kəlməsi nə deməkdir? Bir şeyi öz yerinə qoymaq. Hikmət nə deməkdir? Bir şey öz yerinə qoymaq. Ayaqqabının öz yeri var. Çörəyin öz yeri var. Paltarın öz yeri var. Hər şeyin öz yeri var. Sən əgər bir şey öz yerinə qoymadınsa, onda sən hikmətsizlik etmiş olursan. Bir insan ayaqqabını aparıb çörək qazanının içində qoysa, qəbul olunar? Olmaz, qardaş, düzdür. Bir insan aparıb çörəyi, yatdığı kravatın içinə qoysa, yorğan döşəyin içinə qoysa, düzgün iş görmür. Nə üçün? Çünki onun yeri deyil bu. Ona görə də, qardaşlar, dəvətdə də mütləq hikmət lazımdır. Dəvət elədiyin insanın yaşını nəzərə alacaqsan, onun elmi səviyyəsini nəzərə alacaqsan, dəvət etdiyin zaman məkana fikir verəcəksən. Məsələ, qardaşlar, yaş məsələsinə gəldikdə, sən özün tay tuşunla, sənin yaşda olan birisi ilə və yaxud da səndən yaşda balaca olan birisi ilə səndən yaşda olan insanın eyni üslubda danışmamalısın. Bir insan səndən yaşlıdırsa, onunla əmr formasında danışmayacaqsan, onunla məşvərət formasında danışacaqsan, məşvərət, məsləhət kimi danışacaqsan və yaxud da danışırkən sual işarələri artıracaqsan ki, hətta o insan bir məsləhət kimi görsün, amma sən beləsən, belə olmasan, bu şey olmur. Eləcə də səviyyə məsələsi, elmi səviyyə məsələsi, qardaşlar, bir insan hətta
yaxşı cavandırsa, elmdə hansı səviyyə çatırsa çatsın, əgər qarşısındakı insanda təhsilli insandırsa, oxumuş insandırsa, onunla elə davranmamalıdır ki, biri müəllimdir, biri tələbə. Anlaşma və uzlaşma olmalıdır. Ortaya məsələ sual formasında atılır və hər iki tərəf fikrini bildirdikdən sonra yanlış fikrə gözəl hikmətlə cavab verilir. Dəvətdə bu çox önəmlidir. Məkan da həmçinin önəmlidir dəvətdə. Hikmətdə məkan tələb, məkan şərtdir. Məsələ görürsən ki, bir insan soyuqdur hava, soyuqdur. Maşından düşmək mümkün deyil. Sən yolla gedirsən, dəvət eləmək istədiyin adam maşında maşının isti kondisionerini qoşub, isti havasını qoşub maşında gedir. Səni yolda gördü, maşını saxladı, düşdü, sənlə görüşdü. Sən onu ayaq üstə saxlayırsan, dona-dona, deyirsən, bir dəqiqə mənim səndən işim var. Başlayırsan dəvət eləməyə. 10 ayət oxuyursan, 5 hədis oxuyursan, nə bilim, elm əhlinin sözlərini gətirsən. Bu adam sənin dəvətindən heç nə anlaya bilməyəsin. Çünki o səni gözləyəcək ki, ha vaxt dayanacaqsan ki, maşına minib istilənsin. Fikri başqa yerdədir. Dəvət elədiyin məkan düzgün deyil. Eləcə də məsələ, bazarın ortasında cəmaat qarpız alıb satır, biri inək satır, biri camış satır, o birisi at satır, al ver gedir, biri çığır, biri bağır, millətin ortasında tutub sən də orada kimsə dəvət edirsən. Və yaxud da məsələ, yəni dəvət deyərkən qardaşlar, uzun-uzun dini məsələləri danışmaqdan gedir söhbət, elmi məsələlərin müzakirəsindən gedir söhbət. Nəysə bir xeyirli işdən getmir. Məsələ, insan bəzən ola bilər ki, bazardadır, amma dəvət eləyir. Necə dəvət eləyir? Məsələ, bir insana alanda sağ əli ilə verəndə sağ əli ilə verməyi öyrətir və bir şey götürəndə bismillah deməyi öyrətir və yaxud da məsələ, ticarətdə əgər bir xələl gördüsə, onun harada halal, harada halam olur, onu başa sala bilər. Yüngül vari. Amma dəvət dedikdə, məsələ, oturursan, bir insana dini önəmli məsələləri başa salırsan. Bu nəzərdə tutulur. Və həmçinin qardaşlar, hikmətli dəvətdə dəvətçi insan tələsməməlidir. Məsələ, ola bilsin ki, sən deyəsən ki, mən danışıram, amma götürmürlər. Mən danışıram, amma faydası yoxdur. Yəni, mən danışıram, yenə bu adamlar düzəlmir. Yenə bu adamlar İslam'a girmir. Yenə bu adamlar öz bildiyini eləyir. Sən nəticə üçün tələsməyin. Nuh aleyhissalam neçə il dəvət edir, qardaşlar? 950 il vəhiy ilə, möcüzələrlə 15 il yox, 20 il yox. 950 il. Yəni, 9 əsr yarım insanları dəvət edir, ətrafında 60-70 adam olur sadəcə. Təsəvvür edirsin, qardaşlar. İlə bir adam gəlmir. İlə. Peyğəmbər. Sən hikmətli dəvət etmək istəyən qardaşım, elmi insanlara çatdırmaqla valide bulursan, görəvlisən. Amma hidayət, müvaffəqiyyət, sabit qədəm olmaq bu Allahın əlindədir. Tələsmir səmərə üçün. Sən dəvətini əda etməyini, gözəl şəkildə əda etməyini etdinsə, nəticəsi Allaha aiddir. İnnəkə lə təhdi mən əhbəbdə, və ləkinnə Allahə yəhdi mən yəşə. Sən istədiyini doğru yola gətirə bilmərsən, Allahdır istədiyini hidayət edən. Leysə aleykə hüdəhum, və ləkinnə Allahə yəhdi mən yəşə. Onları hidayət etmək sənlik deyil, Allahdır istədiyini doğru yola hidayət edən. Hikmətdəndir, qardaşlar, tələsməmək. Tələsməmək və yaxud da bir insanın sözü götürülmürsə qəmlənməmək, qəmlənmə. Çünki sən əgər istəyirsənsə ki, hər sən danışdığın söhbəti insanlar tərəddüd eləmədən cahil adamlar götürsün,
nə bilim, biri xaçını açsın, o biri getsin, donuzunu öldürsün, o biri getsin, nə bilim, evindəki bütün münkərlər aradan qaldırsın. Bir anda bunu istəməyin yaxşıdır. Amma illa da belə olmağın da deməyin biraz sıxıntılıdır. Bu, bəzən ixlasa da xəlal gətirə bilər. Yəni, ancaq sənin səndən götürülsün belə bir ideya düşərsənsə. Müsəlman, hikmətli müsəlman təbliğ etməklə görəvlidir. Allah rızası üçün. Sən insanlara hikmətlə, gözəl əxlaqla şəri hökmləri anlatırsan, zamanı, məkanı, qarşındakı insanın yaş və elmi səviyyəsini nəzərə alaraq. Zaman da önəmlidir, qardaşlar, hikmətli dəvətdə. Zaman. Sən gedib bir insanı gecə saat 4-də döşəyindən qaldırıb, durğuzub, oturdub, mənə qulaq as, mən səni dəvət edirəm. Deməyin doğrudur. Bu adam yatır. Gecə saat 4-də get üstə bir vedrə su tök ki, qalıq mən səni dəvət edəcəm indi. Olan şey deyil. Bir adam traktora minir, traktorla yer əkir. Gel traktordan yerə düşürüb, deyəsən, əkmə yer, mən sənə söhbətim var. Dəvət edəcəm. Bu adamın beyni yerin hava əkib, nə zaman əkib qutaracaq, onun düşündüyü şey odur. Və yaxud da, məsələ, bir insan yemək yeyir, yeməyin ortasında cəmi qabağından götürürsən, deyirsən, dayan, mən sənlə söhbət edəcəm. Zaman düzgün zaman deyil. Sən seçdiyin zaman düzgün deyil. Ona görə, qardaşlar, fikir verin, sələfin dəvətdə hikmətlə ilgili olan örnəklərindən biri də budur ki, elm əhli deyir ki, bir can verən insanı məcbur etmək düzgün deyil ki, lə iləh illallah deyil. Baxın, hikmətin dəqiqliyinə. Bir insan can verir, sən də tutmuşsan bir dənə belə başından, deyirsən, lə iləh illallah deyil. Bir döşündən tutmuşsan, qaldırırsan ki, lə iləh illallah deyil. Hətta nə başından tutmamışsan, nə döşündən, lə iləh illallah deyil, deyib onu zastavit edirsən, məcbur edirsən. Bu hikmətdən deyil, deyirlər. Ölmüş insanın yanında lə iləh illallahın fəzilətindən danışacaqsan. Başqa birisi ilə ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kimin axır kəlməsi, sözü bu dünyadan lə iləh illallah olarsa cənnətə girər. Peyğəmbər sallallahu aleyhi ve sellem tövhid haqqında belə buyurub, Allah azza ve celle belə deyir. Tövhidin fəzilətindən İnsan son anlarında kəlmə şəhadəti deməyin fəzilətindən yanında danışaraq ona eşitdirəcəksən. Hikmət budur. Çünki insan sıxıntılı olan vaxtı əmrləri qəbul edə bilmir. İnsan xəstə olan vaxtı, sıxıntılı olan vaxtı belə şeylərdə insana şeytan daha çox hücum edir. Bəlkə də sən ondan zorla lə iləh illallah deməyini tələb etdiyin zaman bu əsəbləşib tam onun əksini deyə. Buna atalar misalı nə gətirə bilərsiniz? Qaş düzəldirəm deyib, göz çıxardırsan. Sən bir insana lə iləh illallah dedirtməyə çalışırsan, məcbur edirsən, bu adam imtina edir deməkdir. Ona görə bu bir örnək idi ki, yəni bir əməlin arasında hikmət olarsa səmərə belədir, bir əməlin arasında hikmət olmazsa səmərə belədir. Dəvətdə hikmətin üslublarından biri, qardaşlar, sən tutaq ki, bir insanı dəvət eləmək istəyirsən bir cahili. Yollan gedir. Yanına tez-tez gedirsən, boynundan bir dənə belə tutursan, çəkib gətirib, yerdə otuzdurursan, deyirsən, qulaq as, mən səni dəvət eləyəm. Olar bu. Sən ola bilsin, ayə oxuyasan, hədis oxuyasan, gözəl sözlər danışasan, amma hikmətli elə, işin hikmətli deyil. Və yaxud da, məsələ, bir insanı dəvət eləmək istəyirsən, məsələ, gördünüzə ki, sənin götünü sağa-sola fıradırmışsan, üzünə tüpürürsən, sonra nə bilim, yenə başlayırsan dəvət eləmək. Düzgün deyil, hikmət deyil bu.
Və yaxud da, qardaşlar, hətta övladla belə hikmət önəmlidir. Bir adam uşağını bəri başdan tutur, döyürüb, sonra deyir, mal qulaq az. Bunlar hamısı dəvət dedikdə, yəni danışdığın sözlər haqq ola bilər, amma üslub xatadır. Yəni bu şey çəkdiyim insanlar hamısı bunların faktı ortada var. Müşahidə olan şeylər dəvət əsnasında. Və yaxud da bir adam valideynini tutaq dəvət eləmək istəyir. Cahil valideynini. Məsələn, sən bilirsən, maşallah 5-6 il İslamdasan, hələ tutaq valideynin, hələ yeni-yeni öyrənir. Sən danışırsan, kişi də övladısan, yəni yanında uşaqsan, kişi də fikrini bildirmək istəyir. Məsələn, sən qalxıb deyirsən ki, sən cahil adamsan, otur, qulaq as. Sən heç nə bilmirsən. O səndən götürə. Səndən götürməz, kim istəyirsən o. Çünki sən bunu dəvət adı ilə təhqir edirsən. Hikmət çox önəmlidir, qardaşlar, dəvətdə. Əgər bir insan hikmətli olmaqda səbirli olarsa, bunlar hamısı fayda verər. Və xüsusən də, məsələn, bütpərəstlərlə danışıqda üslubda fərqlidir. Fərqli bir metodu var, kitab əhlindən fərqli bir metodu var. Adətən, kitab əhli ilə danışmaq adətən daha asan olur, nəinki, məsələn, bütpərəstlərlə. Nəinki, məsələn, bütpərəstlərlə. Məsələn, bütpərəstlərlə, kitab əhlindən danışmaq daha rahat olur, yəni hikmət üslubu burada daha yüngül olur, nəinki, məsələn, ateistlərlə. İslamda olan bütün firqələrlə hikmətli olmaq daha asandır, nəinki rafizlərlə. Halbuki rafizlər 73 firqənin içində daxil deyil. Rafizlər ha. Hansılar ki, Ayşə radiyallahu anhəni ittiham edirlər münkər əməllərlə. Onlar ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrini, əksəriyyətini, xüsusən də Əbu Bakır radiyallahu anhu, Omar radiyallahu anhu, Osman radiyallahu anhu təkfir edirlər. Və xüsusən də onlar ki, Quran-ı Kərimin naqis olduğunu deyirlər. Və xüsusən də onlar ki, ölülərə ibadət edirlər. Əhl-i beytə ibadəti sərf edirlər. Necə ki, Allaha sərf edirlər. Bunlar 73 firqəyə girmir. Bunlar 73 firqəyə girmir. Bunlarla başqa firqələrlə danışmaq daha, başqa firqələrlə anlaşdıqda, uzlaşdıqda hikmət işlətmək, hikmətli olmaq daha asandır nəinki bunlarla. Çünki bəzən insan əsəbləşir, bəzən insan hikmət dairəsindən çıxır. Amma mütləq dəvət edən insan kim olursa olsun, rafizisindən tutmuş ta komünistinə, ateistinə kimi, kim olursa olsun, müsəlman əgər bu sahədə dəvət sahəsindədirsə, hikmətli olmağı başarmalıdır. Allah Azze və Cəllədən diləyirəm ki, bizləri hikmətli dəvətçilərdən etsin. Və bu dəvət əsnasında Allah Azze və Cəllə bizlərə ixlas nəsib eləsin. Və dəvətimizə Allah Azze və Cəllə bərəkət versin. Və dəvəti etməyimiz üçün Allah Azze və Cəllə bizlərə güc versin. Səbir versin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbini Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.